Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Azərbaycanda qızılca virusu getdikcə daha geniş ərazilərə yayılmağa davam edir. Artıq başda da təhsil ocaqlarında qızılca virusu aşkarlanıb. Belə ki, Azərbaycan Texniki Universitetində ümumilikdə 8 tələbə qızılcaya yolxub, həmin tələbələr izolasiya olunublar. Dünən isə Bakı şəhər Qaradağ rayonunda yerləşən 195 saylı orta məktəbin 4-cü sinif şagirdi 10 yaşlı Rinat qızılca xəstəliyi səbəbindən dünyasını dəyişib. Allah rəhmət eləsin. Bəs valideynlər bu durumda xəstəliyə yoluxan övladlarına necə baxmalıdır? Məsələ ilə bağlı Yeni Sabah adlı danışan Azərbaycan Tibb Universitetinin dosenti, fizioloq, tibb üzrə fəlsəfə doktoru Rəşid Mahmudov bildirib ki, valideynlər ilk növbədə uşaqların qidalanmasına ciddi fikir verməlidirlər. Valideynlər övladlarının qidalanmasına fikir verməlidir, ilk növbədə uşaqlara kişmiş yedirtməlidirlər, qızılca vaxtı iynə vurmaq olmaz. Çalışıb təbii vasitələrdən istifadə etməlidirlər, məktəblərə bal, şirin qidalar verilməlidir və onların qətiyyən soyuğa verməlidirlər. Bu üç şərt yerinə yetirilsə, uşaq tez sağalacaq. Qızılca elə bir xəstəlikdir ki, hər kəs bu xəstəliyə yoluxur, hətta yaşlı da olsan, bu xəstəliyə yoluxa bilərsən. Bəzən deyirlər ki, hətta qəbirdə də olsa qızılcaya yoluxarsan. Bu təbii ki, mifdir, amma hər kəs ömründə bir dəfə bu xəstəliyə yoluxur. Onun sözlərinə görə, bəzi şəxslər qızılcaya yoluxur, lakin immunitetləri güclü olduğu üçün bunu adi qrip kimi keçirir. Elə adamlar var ki, qızılca keçirir, lakin özlərinin xəbəri olmur. Belə şəxslər bu xəstəliyi səhti keçirirlər, qızdırmaları olur və elə bilirlər ki, adi şeydir, əslində isə qızılca keçirirlər. Bu cür şəxslərin immuniteti yüksək olduğu üçün xəstəlik hiss olunmur. Qızılca əsasən uşaq xəstəliyi hesab olunmur. Adətən məktəblər bu xəstəliyə yoluxur. Əgər övladınız qızılcaya yoluxubsa, gərək onu qoruyasınız. Belə uşaqların yerini isti etmək vacib olmadıqca, yorğan altından çıxmağa qoymamaq lazımdır. Yoluxan uşaq daimi bal və kişmiş yeməlidir. Rəşid Mahmudov qızılca ilə bağlı yayılan miflərin insanları təşvişə saldığını, bunların yalan olduğunu qeyd edib. Mən qızılca ilə bağlı mətbuatda yayılan mifləri oxuduqca gülürəm. Qara qızılca, öldürən xəstəlik və s. Düzdür, qızılcadan ağırlaşmalar olur, amma hər kəs üçün bu xəstəlik ölümcüldür demək olmaz. Bu insanları təşvişə salır. Sadəcə immuniteti möhkəm olanlar bunu yüngül keçirir. Bəzən bələkdəki körpə də bu xəstəliyi keçirir. Onlara yaxşı baxılsa, bir neçə həftəyə xəstəliyi rahatlıqla atladarlar. Lakin 18 yaşdan yuxarı şəxslər qızılcanı ağır keçirirlər. Əsas məsələ özünü soyuğa verməmək və mütləq şəkildə qidalanmaya fikir verməkdir. Bu xəstəlik üçün heç bir xüsusi müalicəyə ehtiyac yoxdur. Uşaq yoluxur və sağalır. Qara qızılca, qırmızı qızılca, yel qızılca kimi ifadələr sadəcə insanların yaratdığı miflərdir. O vaxt Ələkbər Məmmədov adlı futbolçumuz vardı. İnsanlar danışırdı ki, güya onun ayağına qırmızı ip bağlayırlar ki, o ayağı ilə topa vurmasın. Güya həmin futbolçu qapıya top vurub, həmin vaxt qapıda meymun olub, top zərbənin gücündə meymunun qarnını yarır və qapıya dəyib. Belə şeylər gülünsdür. Qızılca vaxtı uşağı çimizdirmək olmaz, həmin dövrdə səpiklərə su vurmaq və qətiyyən onu soyuğa vermək olmaz. Bunlara əməl edilməsə, xəstəlik təhlükəli olacaq. Əks halda xəstəliyin heç bir qorxusu yoxdur.